Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşlarının rayon ərazisində keçirdiyi növbəti tədbirlər zamanı tərk edilmiş hərbi mövqeylərdən müxtəlif silah sursatlar aşkar edilib. Tapılan 5 avtomat, 3 qumbar atan, 1 plamyot, 1 tapanca, 1 mina atan, 1 tank əleyhinə idarə olunan raket sistemi, 44 müxtəlif növ qumbaralar, 7 mərmi, 2959 müxtəlif çaplı patronlar və digər döyüş sursatları adiyyatı üzrə təhvil verilib. Xanım Mircəfərli, Novruz Vəliyev, Dünya TV.